Salam hörmətli izləyicilər. Biləcəri qəsəbəsində belə bir 3 mərtəbəli 2 sot yarımda geniş həyətyanı sahəsi olan evimiz çıxıb satışa. Göründüyü kimi ev şəxsi bir tikilidir. Bütün mərtəbələr arası monolit beton, yan hissədə belə bir ağaclar üçün yer saxlanılıb. Evin hər tərəfinə yan hissələri açıq vəziyyətdə. Göründüyü kimi açıq vəziyyətdə. Arxa hissəsi də açıqdır. Oradan həyətdə belə bir sanitar qovşağı da yığılıb. Bu isə həyətin yan hissəsidir. Yan hissəsindən arxaya baxaq. Belə bir arxa hissəsində kombi üçün nəzərdə tutulub bir qladovka var. Bütün mərtəbələr addelini istilik sistemi çəkilib. Çırak Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymət evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Belə bir həyət yanı sahəsi. Buradan birinci mərtəbəyə baxaq. Belə bir birinci mərtəbə. Tam təmirli vəziyyətdə. Mətbəxi göründüyü kimi. Evin demək olar ki, son tamamlanma işləri gedir. Qalxaq indi ikinci mərtəbəyə. Belə bir pilləkənlərlə. İkinci mərtəbənin mətbəxi. Evin ilkin qiyməti 200 min manat nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Təcili satılır. Göründüyü kimi şəxsi bir tikilidir. Şəxsi özü üçün inşa edilmiş bir evdir. İstənilən vaxt baxmaq olar. Buradan isə 3-cü mərtəbəyə qalxaq. Əgər sizlərin hər hansı bir satışda əmlakınız varsa bizə müraciət eləyin. Qısa bir zamanda satışına köməklik göstərək. Göründüyü kimi bu isə 3-cü mərtəbədə evin son tamamlanma işləri gəlir. Evet. 3-cü mərtəbənin otaqları. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Başqa hər bir qiymət evlərimiz var. Əgər sizlərin hər hansı bir satışda əmlakınız varsa bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərər. Sağ olun, bu qədər.